Yeni klinikadan Qafqaz Info'ya verilən məlumata görə Elnur Əşrəfoğlu dünyasını dəyişməyib. Onun vəziyyəti hazırda ağır kritikdir. Qeyd edək ki, tanınmış jurnalist Elnur Əşrəfoğlu xəstəlikdən vəfat etdiyi deyilirdi. Qafqaz Info xəbər verir ki, bu barədə reporta onun yaxınları tərəfindən məlumat verilmişdi. O, müalicə aldığı xəstəxanada dünyasını dəyişdiyi deyilirdi. Qeyd edək ki, 47 yaşlı jurnalist sentyabrın əvvəllərində xəstəliyə yoluxub. Əvvəlcə iş şəraitində müalicə alan Elnur Əşrəfoğlu daha sonra yeni klinikaya köçürülüb. Allah şəfa versin. Ailəsi ilə Türkiyəyə tətilə gedən Rus turist Antalya'da dünyasını dəyişib. Sfera AS xəbər verir ki, bu barədə Rusiyanın Antalya'dakı baş konsulluğundan bildirilir. Baş konsulluq 1977-ci il təvəllüdlü Rusiya vətəndaşının ölüm faktını təsdiq edir. Onun ölüm səbəbi dəqiqləşdirilir deyə məlumatda qeyd edilir.